WhatsApp sosial platforması istifadəçiləri üçün daha bir lazımi funksiya təqdim edir. Qafqaz Info xəbər saytı bildirir ki, bu barədə sosial şəbəkənin rəsmi saytında məlumat verilib. Bildirilib ki, bundan sonra istifadəçilər artıq mesaj göndərdikdən sonra onu 15 dəqiqə ərzində redakt edə biləcəklər. Mesaj redakt funksiyası bütün platformalarda istifadəçilər üçün əlçatandır. Redakt etmək üçün mesajın üzərinə basıb saxlamalı və düzəliş et seçimini yerinə yetirməlisiniz. Bundan sonra mesaj dəyişdirildi və ya redakt edildi deyə görünəcək. Xatırladaq ki, bu funksiya çox yaxın günlərdə işə salınacaq. Məlumat üçün onu da qeyd edək ki, əvvəllər istifadəçilər mesajı silə və ya yenidən mesaj göndərə bilirdilər.